Bugün Tərtər rayonunda müasir Olimpiya İdman Kompleksinin açılışıdır. Bu münasibətlə sizi təbrik edirəm. Komplekslə tanış olarkən görürəm ki, bütün işlər çox yüksək səviyyədə təşkil edilib və indi Tərtərdə də idmanla məşğul olmaq üçün çox gözəl imkanlar olacaqdır. Bildiyiniz kimi bölgələrdə idman qurğularının tikintisi geniş hüsət alıb Azərbaycanda. Hesab edirəm ki, Azərbaycan dünya miqyasında bu parametr üzrə qabaqçıl yerlərdədir. Bölgələrdə tikilmiş olimpiya komplekslərinin sayı artıq 46-ya çatıbdır. Və onu da bildirməliyəm ki, 5 rayonda olimpiya idman komplekslərinin tikintisi davam edir. O layihələr də başa çatandan sonra ümumiyyətcə rayonlarda 51 idman kompleksimiz olacaqdır. Əlbəttə ki, bu imkan verəcək ki, rayon idmançıları öz peşəkarlığını artırsınlar. Burada bütün şərait yaradılıb, böyük oyun zalı, güləş zalı, boks zalı, trenajör zalı, üzmə hovuzu, hətta mehmanxana da var. Heç vaxt Tərtərdə üzmə hovuzu olmayıb. Böyük stadion inşa edilib, stadion da heç vaxt olmayıb. Mini futbol, voleybol, yəni idmanın demək olar ki, əksər növləri ilə burada məşğul olmaq olar və əminəm ki, Tərtər idmançıları bu imkanlardan istifadə edərək həm ölkə daxilində, həm beynəlxalq arenada yaxşı nəticələr göstərəcəklər. Tərtərdə idman həmişə İnkişaf edib, indiki şəraiti nəzərə alsaq, əlbəttə ki, daha da böyük ümidlərimiz vardır. Bütövlükdə isə ölkəmizin idman infrastrukturu istənilən beynəlxalq yarışın keçirilməsi üçün imkan yaradır. Bakı şəhərində artıq 2 çox böyük beynəlxalq idman yarışı keçirilib. Deyə bilərəm ki, yay olimpiya oyunlarından sonra öz miqyasına görə Avropa oyunları ikinci yer tutur və bildiyiniz kimi Avropa oyunları heç vaxt tarixdə keçirilməyib və birinci Avropa oyunları məhz Azərbaycanda keçirilib. Çünki bir çox ölkələr bundan imtina edib, çünki bu bir yenilik idi və bir çox ölkələr tərəddüd edirlər ki, bunu bacaracaqlar yoxsa yox. Biz isə bunu bacardıq, özü də yüksək səviyyədə. Və onu da bildirməliyəm ki, həm Avropa oyunları, həm 4-cü İslam Həmrəli oyunlarının Azərbaycanda keçirilməsi həm idman potensialımızı gücləndirdi, eyni zamanda Azərbaycanı dünyada müasir ölkə kimi təqdim etdi. Avropa və İslam Həmrəli oyunlarında 100-dən çox ölkə iştirak edir. 10 mindən çox idmançı iştirak edir, minlərlə qonaq iştirak edir. Onların hər biri Azərbaycandan əminəm ki, ən xoş təəssüratlarla ayrılıb və ölkəmizin inkişafı, xalqımızın qonaqpərvərliyi, ölkəmizin tarixi ilə bağlı, müasir həyatla bağlı onlarda dolğun təsəvvür var. Çünki sir deyil ki, hətta bugünə qədər bəzi dairələr Azərbaycan haqqında müxtəlif uydurmalar yayırlar. Həqiqəti əks etdirməyən saxta informasiyalar yayılır. Ona görə hər Azərbaycana gələn qonaq, əgər o qərəzsizdirsə, öz gözü ilə ölkəmizin inkişafını görür, xalqımızın rahat yaşamasını görür, ölkəmizdə hökm sürən sabitliyi görür və onu görür ki, bugün müasir və müstəqil Azərbaycan dövləti ən yüksək zirvədədir. Mən tam əminliklə deyə bilərəm ki, heç vaxt tarixdə indiki qədər Azərbaycan güclü olmamışdır. Heç vaxt tarixdə indiki qədər müstəqil və azad olmamışdır. İdmanla bağlı bizim tədbirlərimizin əsas məqsədi insanların sağlamlığını təmin etməkdir. Çünki idmançılar yaxşı bilirlər ki, insan sağlamlığı üçün idman ən əsas amillərdən biridir. Ona görə mən öz çıxışlarımda həm idmançılarla, həm
digər auditoriyada çıxışlarımda həmişə vurğuluram ki, hər bir insan idmanla məşğul olsun. Söhbət ondan getmir ki, hər kəs idmançı olsun. Amma idmanla məşğul olan insan, onun sağlamlığı yerində olur. İdman insanı fiziki cəhətdən gücləndirir. Eyni zamanda bizim idmançılarımız bugün məişətdə də bir çoxları üçün nümunədir. Və beləliklə idmanın kütləviliyini təmin edərək biz xalqımızın sağlamlığını qoruyacağıq və bizim gənclərimiz, gənc nəsil sağlam olacaqdır. Həm fiziki cəhətdən, həm mənəvi baxımından. Çünki fiziki cəhətdən güclü insan adətən öz gücündən yalnız böhranlı məqamda istifadə etməlidir. Güclü insanda özünə əminlik var. Fiziki cəhətdən güclü insan heç vaxt ondan zəif insana qarşı zor tətbiq etməməlidir. Ancaq özünü, öz yaxınlarını, öz torpağını qorumalıdır. Ona görə idmanın inkişafı sadəcə olaraq idman nəticələri əldə etmək üçün vasitə deyil. İdmanın inkişafı xalqın sağlamlığıdır və Azərbaycan xalqı sağlam olmalıdır. Mən bir neçə il bundan əvvəl bir təşəbbüs irəli sürdüm ki, Azərbaycanda hər bir insan pulsuz ildə bir dəfə müayinədən keçsin. Və buna nail olmaq üçün əlbəttə ki, müasir xəstəxanalar olmalı idi. Bütün şəhərlərdə və artıq biz bunu təmin eləmişik. Və bir neçə il ərzində artıq 5 milyondan çox insan hər il pulsuz müayinədən keçir, öz fiziki vəziyyətini müəyyən edir və xəstəlik aşkar olunan təqdirdə lazımı müalicə alır. Və beləliklə, bu və digər tədbirlər nəticəsində Azərbaycanda insanların ömrünün uzunluğu artıb, Azərbaycan xalqı indi daha sağlamdır və həm tibbi müayinədən keçmək, həm idmanla məşğul olmaq bu iki amil hesab edirəm ki, insanların sağlamlığı üçün əsas rol oynayır. Və əlbəttə, biz çalışmalıyıq ki, bizim uşaqlarımız yeniyetmələr idmanla gündəlik məşğul olsunlar, müntəzəm olaraq. İdmançılar yaxşı bilirlər ki, yalnız müntəzəm məşqlər nəticə gətirib çıxarır və ümid edirəm ki, bu imkanlardan həm idmançılar istifadə edəcəklər, eyni zamanda rayonun digər sakinləri və hesab edirəm ki, bu Olimpiya mərkəzi rayon üçün bir gözəl sağlamlıq və istirahət mərkəzinə çevriləcəkdir. Tərtər rayonunun inkişafı daim diqqət mərkəzindədir. Tərtər rayonunun xüsusi yeri var Azərbaycan xəritəsində. Tərtər rayonu cəbhə bölgəsində yerləşir. Və təbii ki, bu rayona diqqət həmişə yüksək səviyyədə olub və təsadüfi deyil ki, Tərtər rayonunun sosial-iqtisadi inkişafı üçün son illər ərzində bir çox işlər görülüb. Bu, mənim rayona sayca 6-cı səfərimdir və hər dəfə burada olanda açılışlarda iştirak edirəm, vəziyyətlə tanış oluram, müvafiq tapşırıqlar verirəm ki, işlər daha da sürətlə geçsin. Və deyə bilərəm ki, son illər ərzində rayonun infrastruktur inkişafı çox sürətlə gedir. Bugün açılacaq yeni yarım stansiya Tərtərin elektrik enerjisi ilə təchizatında mühüm rol oynayacaq. Baxmayaraq ki, bugünə qədər görülmüş tədbirlər nəticəsində bu sahədə çox böyük irəliləyiş var. Burada yaşayan insanlar yaxşı bilirlər ki, vaxtı ilə burada elektrik enerjisi ilə böyük problemlər var idi. Fasilələrlə verilirdi, tez-tez kəsilirdi. İndiki dövrdə artıq bu tarixdə qalır. Düzdür, hərdən bir qəzalar baş verir, ancaq bütövlükdə enerji təminatının dayanıqlığı təmin edilir. Və bugün açılacaq yarım stansiya
həm Tərtər rayonu üçün, həm qonşu rayonlar üçün əlavə imkanlar yaradacaq. Tərtərdə qazlaşma 98% çatıbilir. Haradasa bəlkə 10 il bundan əvvəl ümumiyyətcə qazlaşmadan söhbət getmirdi. Nəinki kəndlərdə, şəhərdə qaz yox idi. İndi isə əksər kəndlərdə qaz xətləri çəkilib və 98% əhatə əlbəttə ki, göstərir ki, xüsusi diqqət göstərilib bu işlərə. Yol təsərrüfatı tamamilə yenilənib. Bu il yeni yolun açılışını biz qeyd etdik və o təqdimatda o yolun əvvəlki vəziyyəti əks olunmuşdur. Heç asfalt da yox idi, torpaq yollardı. Qış, payız aylarında keçilməz yollar idi. Hal-hazırda Tərtər rayonunun yollarının salınması ilə, təmiri ilə bağlı çox böyük işlər görülüb və yolların 80% əsaslı təmir edilib. Və bir layihədə icra ediləndən sonra 100% olacaqdır. Beləliklə, əsas infrastruktur layihələri, elektrik enerjisi, qaz və yollar öz həllini tapıb. Sosial infrastruktur, bax, gözəl Olimpiya İdman Mərkəzi yaradılıb. Bir neçə il əvvəl Mərkəzi Rayon Xəstəxanası əsaslı təmir edilib və ən müasir avadanlıq quraşdırılıb. Tərtər şəhərinin su kanalizasiya layihəsi artıq 4 il bundan əvvəl tamamlanıb və mənim iştirakimlə biz bunun açılışını qeyd eləmişik və hal-hazırda İçməli su layihələri və suvarma layihələri onların icrası davam etdirilir. Təkcə subartizyan quyularının qazılması nəticəsində rayonun su ilə təminatı böyük dərəcədə yaxşılaşıb. Bugünə qədər 72 subartizyan quyusu qazılıbdır və yeni sərəncam imzalanacaq və əlavə 21 subartizyan quyusunun qazılması nəzərdə tutulur. Beləliklə, Tərtər rayonunun suvarma ilə bağlı olan problemlər öz həllini tapacaq və bu, təbii ki, kənd təsərrüfatının inkişafına xidmət göstərəcəkdir. Taxılçılıq, pambıqçılıq Tərtər üçün ənənəvi kənd təsərrüfatı sahələridir və pambıqçılığa gəldikdə Tərtərdə məhsuldarlıq ölkə üzrə orta məhsuldarlıqdan üstündür. Hər hektardan 34 sentner pambıq götürülüb. Ölkə üzrə bu göstərici də yaxşı səviyyədədir. 29 sentnerdir, amma Tərtər burada qabaqçıl yerlərdədir. Və nəzərə alsaq ki, mənfur qonşularımız Tərtərin suyunu kəsiblər uzun illər ərzində. O suyu ki, Azərbaycan Respublikası o suyun yığılması ilə bağlı vaxtı ilə 70-ci illərdə böyük işlər görüb. Sərsəng su anbarı Azərbaycan Respublikası tərəfindən, Respublika büdcəsi tərəfindən həyata keçirilib. İndi isə mənfur qonşular bizim suyumuzu kəsiblər. Bu ekoloji terrordur. Sir deyir ki, Ermənistan terror dövlətidir və bunu dəfələrlə bu dövlət göstəribdir. Hətta öz rəhbərlərinə qarşı onlar terror törədiblər. 20 il bundan əvvəl Ermənistanın rəhbərliyinin bir çox üzvləri Ermənistan parlamentində qətlə yetirilib. Və o cinayətin üstü açılmayıb. Halbuki hər kəs bilir ki, o cinayətin sifarişçiləri kimdir. Ancaq onu örtbastır eləyirlər. Çünki onların terrorçu mahiyyəti bugün də yaşayır. Kiminsə suyunu kəsmək cinayətdir. Bu, faşizmin təzəhürüdür. Və təsadüfi deyil ki, Ermənistanda faşistlərə abidələr ucaldılır. Azərbaycanda quruculuq, abadlıq işləri aparılır.
sosyal obyektler tikilir. Böyle güzel olimpiya merkezleri tikilir. Her bir şehirde hastahanalar, mektepler, yollar, gazlaşma. O kasıb Ermenistan'da ondan bundan dilene dilene güclə bəlanə yaşayırlar. Ama faşistlere 6 metrelik abide ucaldılar. O adam ki onun Hitler'de emektaşlığı senedlerle təsdiq edilir. O adam ki müharibə zamanı demişti ki Almanya uğrunda ölen Ermenistan uğrunda ölür. O adam ki Sovet ittifakının müvafiq organları tərəfindən həbs olunub və 25 il ona hökm verilib və həbsxanada da ölüb və reabilitasiya olunmuyub. Bu adama 6 metrəlik abidə ucaldılır və bugünkü Ermənistan rəhbərliyi bu adamı qəhrəman kimi təqdim edir. Bu nəyi göstərir? Onu göstərir ki, Ermənistanda hakimiyyət dəyişə bilər. Amma bu ölkənin terrorçu və faşist mahiyyəti dəyişməz olaraq qalır. Və bunu hər kəs bilməlidir. Bütün dünya bilməlidir. Və bugün Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı beynəlxalq təşkilatların sərgilədiyi mövqe həqiqəti əks etdirir, ədaləti əks etdirir. Bizim səylərimiz nəticəsində bütün beynəlxalq, aparıcı beynəlxalq təşkilatlar münaqişəni ölkəmizin ərazi bütövlüyü çərçivəsində həll olunması ilə əlaqədar müvafiq bəyanatlar vermişdir. Bizim iki tərəfli formatda bir çox ölkələrlə imzaladığımız strateji tərəfdaşlıq haqqında bəyanamələrdə ölkəmizin ərazi bütövlüyü dəstəklənir və münaqişənin məhz bu prinsiplər əsasında həll edilməsi təsbit edilir. Bildiyiniz kimi bu yaxınlarda Qondarma Dağlı Qarabağ Respublikasında Qondarma prezident seçkiləri keçirilmişdir. Və Qondarma saxta prezident güya ki seçilib. Bugün Dağlı Qarabağda hakimiyyəti zəbt etmiş xunta rejimidir. Və əvvəlki rejimin tör töküntüləridir. Və Ermənistanın əvvəlki rejiminin bəd əməlləri haqqında Ermənistanın indiki rəhbərliyi bütün faktları açıbdır, ictimaiyyətə təqdim edibdir. Onların generalları uğru, onların dırnaq arası qəhrəmanları cinayətkar, onların rəhbərləri rüşvətxor. Nə qədər keçmiş rejimin nümayəndələri həbs olunub, nə qədər axtarışa verilib. Bu nə deməkdir? O deməkdir ki, 2018-ci ilə qədər 20 il ərzində Ermənistana cinayətkarlar rəhbərlik edib. Onlardan biri indi həbsxanadadır, o birisi də hələ ki azadlıqda. Halbuki onun da ölkədən çıxışına qadağa qoyulub. Yəni bir ölkənin müstəqili elə 30 il xəttinə çatmayıb, ölkənin 20 ili cinayətkarların ixtiyarına buraxılıb. Əlbəttə ki, bu cinayətkar dəstə, cinayətkar rejim yaradıb. O cinayətkar rejim ki, bütün milli azlıqları əzibdir. Bir dənə də olsun orada milli azlıq yoxdur. Bizim qədim torpaqlarımızda, Azərbaycanın qədim torpaqlarında bir dənə də olsun azərbaycanlı qalmayıbdır. Bizim tarixi abidələrimiz dağıdılıbdır, məscidlərimiz dağıdılıbdır, azərbaycanların tarixi irsi silinibdir. Nəinki azərbaycanların, heç bir başqa millətin nümayəndəsi orada yoxdur. Baxın, görün, dünyanın əksər ölkələrində müxtəlif xalqlar yaşayır. İndi Azərbaycan burada bir örnəkdir. Bunu bütün dünya etiraf eləyir. Ki Azərbaycanda hökm sürən millətlər arası münasibətlər, dinlər arası diyaloq dünya üçün nümunədir. Ermənistanda isə
əhalinin 99,9% ermənidir. Bütün qalan olan milli, digər millətlərdən olan insanları müxtəlif yollarla qovub. Bu cinayətkar, kriminal rejim. Və indi Dağlıq Qarabağda da xunta rejimi hökm sürür. Və əlbəttə xunta rejimi tərəfindən keçirilmiş saxta seçkilər bir şoudur, bir təlhələr tamaşasıdır. Və bütün aparıcı ölkələr bu dırnaqarası seçkiləri qınayıb və tanımayıb. Baxın, özdə bəyanatlar qəbul edilib. ATƏT-in Minsk qrupunun həmsədirləri Amerika, Fransa, Rusiya bəyan ediblər ki, seçkiləri tanımırlar. Deməli, Avropa İttifaqı bəyan edib ki, seçkiləri tanımır. Avropa Parlamenti, həmçinin İslam Əməkdaşlıq Təşkilatı, Qoşulmama Hərəkatı, digər təşkilatlar, bütün aparıcı beynəlxalq təşkilatlar bu seçkiləri qınadı, tək Avropa Şurasından başqa. Avropa Şurası sustu. O da nəyə görə bəllidir? Çünki Avropa Şurası Parlament Assambleyasının əsas hədəflərdən biri Azərbaycanı ləkələmək, ölkəmizi gözdən salmaq, ölkəmiz haqqında uydurmalar yaymaq, saxta məruzələr qəbul etdirmək, Azərbaycanda 5-ci kolonu satqınları dəstəkləmək və münaqişə ilə bağlı Ermənistan tərəfini dəstəkləməkdir. Ona görə Avropa Şurası bu saxta seçkilərlə bağlı səsini belə çıxartmaq. Hansı obyektivlikdən söhbət gedə bilər, hansı ədalətdən söhbət gedə bilər. Və mən deyəndə ki, Avropa Şurası tərəfindən Azərbaycanla əlaqədar qəbul edilmiş sənədlər mənim üçün bir kağız parçasından artıq deyil, bunu nəzərdə tutur. Və bütün Azərbaycan ictimaiyyəti görüb ki, Avropa Şurası anti-Azərbaycan mövqedədir və anti-Azərbaycan meyilləri hökm sürür, Azərbaycana fobiya hökm sürür və bizə ünvanlanmış bütün ittihamların təməlində məhz Azərbaycana fobiyadır. Və bütün bu ittihamları artıqlaması ilə biz onların özlərinə qaytarırıq. Qoy bir bəyanat versinlər ki, indi bu dünyada bəzi ölkələrdə nələr baş verir. Polis zorakılığı, nümayişçilərə qarşı tətbiq edilən güc, nümayişçilərin öldürülməsi, onların gözlərinin çıxarılması, onların kütləvi sürətdə həbs edilməsi, jurnalistlərin döyülməsi, jurnalistlərin həbs edilməsi, harada bu baş verir? Qərb ölkələrində. Açsınlar gözlərini, baxsınlar və utansınlar ki, susublar. Nəyə görə? Çünki qorxurlar. Güclü dövlətlərdən qorxurlar. Hesab edirlər ki, bu insan haqlarının qorunmasına aidəti yoxdur bu məsələnin. Ona görə bu qurumun riyakar mahiyyəti heç kim üçün sir deyil. Bizi də heç maraqlandırmır. Onlar bu saxta seçkiləri tanıyıblar yoxsa yox. Əsas odur ki, dünyanın samballı və hörmətə layiq olan təşkilatları Dağlı Qarabağda keçirilmiş saxta seçkiləri tanımayıb və qınayıb. Ona görə bu beynəlxalq təşkilatların və bir çox ölkələrin mövqeyi əlbəttə ki, bizim mövqeyimizi gücləndirir və siyasi və hüquqi baxımdan bizim mövqeyimiz mükəmməldir. Ermənistan mövqeyi qüsurludur və iqtisadi sahədə, hərbi sahədə biz Ermənistandan qat-qat güclüyük və bunu göstərmişik, o cümlədən döyüş meydanında. Onlar bizə hücum edib, biz cavab verib, onları yerinə oturtduq. Ağdərə, Füzuli, Cəbrayıl rayonlarının bir hissəsini azad etdik. Onlar nə etdilər? Bizim kətlərimizi bombaladılar. Da burada Tərtərdə mən gəlib görmüşdüm, bu aprel döyüşlərindən sonra evlərə getmişdim. O bombalar, o mərmilər şəhəri bombalayırlar. Tərtər şəhərini bombalayırlar. Ağdamın kəndlərini, Tərtərin kəndlərini bombalayırlar. Faşizmdür nədir? Dinc əhaliyə qarşı
müharibə aparıla bilməz. Onların bizim ordumuza gücü çatmayıb. Öz mövqelərini qoyub qaçmışdılar. Və nə etdilər? Dinç əhaliyə qarşı güc tətbiq etdilər. Hesab edirlər ki, tərtərlərə, ağdamlara bu təsir edəcək. Bir nəfər də tərpənmədi yerindən. Bir nəfər də. Və bir də onlar gördülər ki, Azərbaycan xalqı böyük xalqdır. Və mən aprel döyüşlərindən burada olarkən bir də tərtərlərin mərdliyini gördüm. Gördüm ki, onlar öz torpağından heç bir yerə gedən deyildi. Gördüm ki, bütün təhlükələrə baxmayaraq öz torpağında möhkəm dayanıblar. Aprel döyüşləri onlara dərs olmalıydı, bu mənfur qonşumuza. Ondan sonra Naxçıvan əməliyyatı 2018-ci ildə, orada da minlərlə hektar torpaq bizim nəzarətimizə keçdi. İşğal edilmiş torpaqları azad etdik. Azərbaycan ordusu gücünü göstərdi. Və bizim gücümüzün mənbəyi Azərbaycan xalqıdır. Ermənistan ordusunun mənbəyi xarici iyanələrdir. Və bunu açıq etiraf eləyirlər ki, xarici dəstək olmadan bu ölkə batacaq. Bu ölkənin gələcəyi yoxdur. Çünki bütün qonşulara demək olar ki, indi Azərbaycanla Türkiyəyə qarşı açıq şəkildə digər qonşu ölkəyə gizli şəkildə ərazi iddiaları var. Baxmayaraq ki, onlar bizim tarixi torpağımızda indi yaşayırlar. Bu tarixi hər kəs bilməlidir, xüsusilə gənclər bilməlidir, olduğu kimi bilməlidir. İndiki Ermənistan Respublikasının ərazisi qədim Azərbaycan torpağıdır. Bu faktdır, tarixi faktdır. Heç uzağa getmək lazım deyil. 20-ci əsrin əvvəllərində Çar Rusiyası tərəfindən dərc edilmiş xəritələrə baxmaq kifayətdir. Hər kəs görər. Bütün demək olar ki, indiki Ermənistanın ərazisində toponimlərin mütləq əksəriyyəti Azərbaycan mənşəlidir. Və mən xahiş edirəm bizim alimlərimiz bunu dərc eləsinlər. Dərc eləsinlər, hər kəs görsün və balaca bir kitabça dərc eləsinlər. İndiki Ermənistan ərazisində tarixi Azərbaycan adları, şəhərlərin, kətlərin adları və ondan sonra dəyişdirilmiş adlar və neçənci ildə o adlar dəyişdirilib. Ona görə biz deyəndə ki, indiki Ermənistan tarixi Azərbaycan torpağında yaradılıb, tam həqiqəti deyirik. Biz yaxşı bilirik ki, ermənilər bizim torpağımıza, o cümlədən indiki Ermənistan ərazisinə 19-cu əsrin əvvəllərində köçürülüb. Rus-İran müxaribəsindən sonra və burada tərtərlər yaxşı bilir və Azərbaycan xalqı da bilir ki, 1978-ci ildə Dağlıq Qarabağda, bax, Dağlıq Qarabağ Muxtar vilayətinin ərazisində, kəndlərin birində ermənilərin bu bölgəyə gəlməsinin 150 illiyini əks etdirən abidə ucaldılıb. 1978-ci ildə, deməli 150 ili çıxın, 1828-ci ildə gəliblər. İndi müxaribə başlayan kimi o abidəni dağıdıblar, amma o qalıqları qalıbdır. Və indi istənilən adam gedib baxa bilər və onun da şəkillərini də göstərmək lazımdır. Bu gəlmədilər. Onlar Şərqi Anadoludan və İrandan bizim torpağımıza köçürülüblər. 19-cu əsrin əvvəllərindən bu proses başlanmışdır və ondan sonra daha geniş vüsət almışdır. Və mən deyəndə ki, İrəvan bizim qədim torpağımızdır, tam həqiqəti deyirəm. Bunu hər kəs bilir və əgər belə olmasaydı, Azərbaycan Demokratik Respublikası nə üçün onda qərar qəbul edib ki, İrəvanı Ermənistana versin, bağışlasın? Öyüdə nə vaxt? Müstəqillik elan olunandan bir gün sonra. İndi müstəqillik
28 May 1918 ildə elan edilib. 29 May 1918 ildə qərar qəbul edilib. Özdə yekdilliklə yox. Bu qərarın əleyhinə çıxanlar da olubdur. Amma onların rəyi nəzərə alınmayıb. Qərar qəbul edilib Azərbaycan Demokratik Respublikası tərəfindən ki, İrəvan Ermənistana bağışlanılsın, verilsin. Bunu unutmaq olmaz və bunu bağışlamaq da olmaz. Və hər kəs bunu bilsin. Və güya ki, bundan sonra Ermənistan Azərbaycana qarşı digər iddialarından əl çəkəcəkdir. Amma əl çəkdi mi? Yox. Bizim qədim diyarımız Zəngəzur bizdən ayrıldı, Ermənistana verildi. Zəngəzurun verilməsi ilə böyük Türk dünyasında coğrafi parçalanma baş verdi. Azərbaycanın əsas hissəsi Türkiyə ilə sərhəddən məhrum edildi. Bizim Türkiyə ilə sərhədimiz yalnız Naxçıvan Muxtar Respublikasındadır. Ermənilər öz iddialarından əl çəkdi mi? İrəvan onlara veriləndən sonra. Dağlıq Qarabağ münaqişəsi. Yenə də torpaq iddiası. Əl çəkdi mi? Kim əsaslandıra bilər ki, İrəvanı, qədim şəhərimizi, ki, Azərbaycanlılar tikiblər o şəhəri, Ermənistana verilsin. Kim bunu əsaslandıra bilər? Hansı adam qoy dursun, desin ki, mən hesab edirəm ki, Azərbaycan Demokratik Respublikası düz eləyib ki, bu işi görüb. Qoy desin. Ona görə bilirsiniz, mifologiya duçar olmaq ən axırıncı şeydir. Siz gənclər, bütün gənclər tarixi olduğu kimi bilməlisiniz. Və onu da bildirməliyəm. Bax, bu hadisə 1918-ci ildə baş verir. Ancaq ilk dəfə bu tarixi faktla bağlı məsələni mən qaldırdım. Mənə qədər heç kim bunu qaldırmırdı. Bizim tarixi kitablarımızda buna rast gəlmək bəlkə nadir hallarda mümkün idi. Sanki belə bir fakt olmuyor. Mən bunu qaldırdım və müxtəlif kürsülərdən, o cümlədən xaricdə olarkən qaldırdım və dedim ki, bu bizim şəhərimizdir, bizim torpağımızdır. Və hər kəs tarixini bilməlidir. Münaqişə gəldikdə bunun bir yolu var, o da ölkəmizin ərazi bütövlüyünün bərpasıdır. Başqa yol yoxdur və Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Mən bu yaxınlarda demişəm, biz güc yığırıq, güc topluyuruq, daha da güclü olmalıyıq və olacaq. Və eyni zamanda geosiyasi vəziyyət elə olmalıdır ki, bizim bütün addımlarımız uğurla nəticələnsin. Mən demişəm ki, Qarabağ Azərbaycandır və bir də bunu təkrarlamaq istəyirəm. Qarabağ və onun tərkib hissəsi olan Dağlı Qarabağ Azərbaycandır və nida işarəsi. Və bütün Azərbaycan ictimaiyyəti, xalqımız bu mövqeyi dəstəkləyir və mənim apardığım siyasəti, o cümlədən bu məsələ ilə bağlı apardığım siyasəti dəstəkləyir. Mən bir daha sizi bu gözəl hadisə münasibəti ilə təbrik etmək istəyirəm. Olimpiya kompleksinin Tərtərdə açılması böyük məna daşıyır və burada öz gücünü artıran gənclər ölkəmizin uğurlu inkişafına öz töhfəsini verəcəklər. Buna mən əminəm. Təbrik edirəm bir daha sizi. Sonra boks üzrə əməkdar məşqçi Faik Məmmədov yaradılan gözəl şəraitə görə dövlət başçısına tərtərlilərin minnətdarlığını çatdırdı. Möhtərəm cənab prezident, mən də tərtər idmançıları adından sizi ürəkdən salamlayır. Bu gözəl olimpiya kompleksini bizə bəxş etdiyinizə görə sizə ürəkdən təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk. Və eyni zamanda qeyd etmək istəyirəm ki, biz Tərtər rayonunda idman inkişafı davam edirdi. Bundan sonra bu möhtəşəm olimpiya idman kompleksi və içindəki möhtəşəm avadanlıqlar imkan verir ki, biz daha da
büyük həvəslə məşq edək və yeni-yeni uğurlara imza ataq. Cənab Prezident, onu da qeyd etmək istəyirəm. Bugün koronavirus pandemiyası imkan vermir ki, sosial layihələrin və eyni zamanda idman tədbirləri həyata keçirilməsi dayandırılmışdır. Ancaq buna baxmayaraq siz və Mehriban xanım yeni-yeni sosial layihələrin həyata keçirilməsini davam etdirirsiniz. Bugün Cəfər bölgəsində yerləşən Tərtər rayonunda açılışını qeyd etdiyiniz bu möhtəşəm olimpiyalıq idman kompleksi bunu deməyə əsas verir. Biz bunu da qeyd etməliyik ki, bugün pandemiyaya qarşı insanların sağlamlığı nəzərə alaraq bütün qabaqlayıcı tədbirləri həyata keçirmişsiniz. Buna görə biz sizə və Mehriban xanıma özlərin minnətdarımızı bildiririk. Azərbaycan xalqı sizi sevir və dəstəkləyir. Tanrı sizi və ailənizi qorusun. Cənab Prezident. Çox sağ olun. Sağ olun, çox olun. Sağ olun. Prezident İlham Əliyevin rəhbərliyi ilə son illərdə elektroenergetika sahəsində mühüm işlər gördü və bu sahədə mövcud çatışmazlıqların aradan qaldırılması, yeni yarım stansiyaların tikintisi diqqət mərkəzində saxlanılıb. Bu sırada Tərtər rayonunda energetika sisteminin yenidən qurulması, əhalinin fasiləsiz elektrik enerjisi ilə təchiz olunması prioritet məsələlərdən olub. Bu ərazidə son illərdə aparılan geniş tikinti, yenidən qurma və bərpa işləri nəticəsində rayonun kəndləri və ətraf ərazilərin elektrik təchizatının yaxşılaşdırılması, həmçinin kənd təsərrüfatlı obyektlərin artan elektrik tələbatının qarşılanması üçün geniş imkanlar yaradılıb. Bu illərdə rayonda xeyli hava xətləri çəkilib. Kəndlərin elektrik şəbəkəsi özünü daşıyan izolyasiyalı naqillərlə bəzənib və hazırda bu işlər digər kəndlərdə davam etdirilir. Bununla mövcud elektrik şəbəkəsinin quruluş gücü artıb, texniki itkilər kəskin şəkildə azalıb. Tərtərə səfəri zamanı Prezident İlham Əliyev 110-35-6 kilovoltluq Tərtər yarım stansiyasının açılışında iştirak etdi. Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov dövlət başçısına məlumat verdi ki, bu yarım stansiya istehlakçıların elektrik təchizatının yaxşılaşdırılması məqsədi ilə əsaslı şəkildə yenidən qurulub. Bu qurğu vasitəsilə Tərtər şəhərində olan sosial-iqtisadi təyinatlı obyektlərin, həmçinin bütün ətraf kənd və qəsəbələrin, cəbhəyanlı hərbi hissələrin, meliorasiya və suvarma sistemlərinin fasiləsiz və dayanıqlı elektrik enerjisi təchizatı təmin olunacaq. Həmin yarım stansiyanın istismara verilməsi ilə 17.103-ü əhali, 1290-ı qeyri əhali olmaqla ümumilikdə 18.393 abonentin elektrik enerjisinin təchizatı daha da yaxşılaşdırılacaq. Yarım stansiya 110 kilovoltluq naftalan və 110 kilovoltluq bərdə hava xətləri vasitəsilə əlaqələndirilməklə Azərbaycan İstilik Elektrik Stansiyası və 330 kilovoltluq Gəncə yarım stansiyaları arası dairəvi elektrik təchizat sxeminə qoşulub. Bundan başqa, həmin yarım stansiya Tərtər və Bərdə rayonlarında Habelə Naftalan şəhərində yerləşən 110 kilovoltluq yarım stansiyalar arası 35 kilovoltluq dairəvi elektrik təchizatı sxeminin etibarlılığını və təhlükəsizliyini təmin etməklə regionda olan bütün istehlakçıların, xüsusən də əhalinin enerji təchizatının dayanıqlığını daha da artıracaq. Yarım stansiya beynəlxalq standartlara cavab verən müasir tipli elektrik avadanlıqları, elektron tipli rele mühafizəsi və avtomatika sistemləri ilə təchiz edilib və məsafədən idarə olunan SCADA dispatcher sisteminə qoşulub. Burada növbətçi personal üçün lazımi iş şəraiti yaradılıb, müvafiq xidmət otaqları, o cümlədən mühafizə, texniki xidmət və idarə etmə otaqları inşa edilib. Prezident İlham Əliyev yarım stansiyanı işə saldı. Azərbaycanda xalça toxuculuğu tətbiqi sənət növünün ən qədim sahələrindən biri hesab edilir. Ölkə ərazisində aparılan arxeoloji qazıntılar və yazılı mənbələrə görə Azərbaycanda xalça toxuculuğu Tunç dövründə, yəni 5000 il bundan əvvəl meydana gəlib. Azərbaycan xalçası boyalarının tükənməz zənginliyi, naxışlarının təkrar edilməz qovuşuğu, yaradıcılıq təxəyyülünün gücü və yüksək sənətkarlığı ilə fərqlənir. Xalçalarımız dünyanın ən məşhur muzeylərini bəzəyir. Xalçaçılıq böyük mədəniyyətə və qədim tarixi ənənələrə malik xalqlara məxsus sənətdir. Quba Şirvan, Gəncə Qazax, Qarabağ, Təbriz xalçaçılıq məktəbləri bütün dünyada məşhurdur. Bu zonalarda toxunan xalçalar ilmələrinin sıxlığına, rəng çalarlarına, üz ipliyinin xovuna, toxunuşuna və ornamentlərinə görə seçilir. Hazırda Azərbaycan xalça sənəti özünün əsl dirçəliş dövrünü yaşayır. Prezident İlham Əliyevin həmin sahənin inkişafı ilə bağlı verdiyi tapşırıqlar və imzaladığı sərəncamlar bu baxımdan xüsusilə əhəmiyyətlidir.
Prezident İlham Əliyevin sərəncamlarına uyğun olaraq, indiyədək yaradılması nəzərdə tutulmuş 31 xalça müəssisəsindən 13-ü istifadəyə verilib, 8-i istifadəyə hazırdır. Daha 10 fabrikin tikintisi layihələndirilir. Bundan başqa, yun əyirici boyaq fabrikinin, hazır xalçaların emalı mərkəzinin və yun və boyaq tədarükü məntəqələrinin yaradılması istiqamətində mühüm işlər görülür. Növbəti xalçaçılıq filialı Tərtərdə istifadəyə hazırdır. Müəssisənin açılışında Prezident İlham Əliyev iştirak edib. Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin sədri Vidadi Muradov dövlət başçısına məlumat verdi ki, burada müxtəlif ölçülü 43 ədəd dəzgahda Azərbaycan xalçaları toxunacaq və əsas üstünlük orijinal Qarabağ xalça çeşinlərinə veriləcək. Bu çeşinlər dünya muzeylərində şəxsi kolleksiyalarda mühafizə olunan, həmçinin Respublikamızın ayrı-ayrı bölgələrindən toplanılan qədim və orijinal xalçalar əsasında Azər Xalçanın rəssamları tərəfindən hazırlanıb. Bina, toxuculuq emalatxanası, konferans zalı, tibb otağı, ambar, yeməkxana, xalça və xalça məmulatlarının sərgilənməsi və satışı üçün xalça satış salonu və s. kimi bölmələrdən ibarətdir. Emalatxana zəruri xammal və ləvazimatlarla təmin edilib. Filialda 150 nəfər toxucunun və 14 nəfər inzibati təsərrüfat işçisinin çalışması nəzərdə tutulub və hazırda 85 nəfər, o cümlədən 71 nəfər toxucu və 14 nəfər inzibati təsərrüfat işçisi işlə təmin edilmişdi. Toxucular bir neçə ay ərzində Azər Xalçanın burada təşkil olunmuş hazırlıq tədris kurslarında iştirak edib, xalçaçılıq üzrə bacarıq və vərdişlərini təkmilləşdiriblər. Tədris hazırlıq kursu filial fəaliyyətə başladıqdan sonra da öz işini davam etdirəcək və bu kursun məzunları Azər Xalçı Açıq Səhmdar Cəmiyyətinin tədris sertifikatı ilə təmin edilir. Cəmiyyətin digər filiallarında olduğu kimi Tərtər filialı da işçilərin daşınması üçün avtobusla təmin edilib. Azərbaycanda ordu quruculuğuna dair bütün mühüm tədbirlər ardıcıl surətdə dünya təcrübəsi nəzərə alınmaqla həyata keçirilir. Odur ki, 2003-cü ildən Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Silahlı Qüvvələrin maddi texniki bazasının möhkəmləndirilməsi istiqamətində atılan addımlar ordumuzun gücünə əlavə güc qatır. Bugün Azərbaycanı dünya birliyində layiq olduğu yerə gətirən faktorlar sırasında silahlı qüvvələrin döyüş qabiliyyəti, texniki təchizatı, zabit kadrlarının hazırlıq səviyyəsi, əskərlərin mənəvi-psixoloji durumu mühüm yer tutur. Bu amil həm də geopolitik faktor kimi ölkəmizin beynəlxalq aləmdə qlobal və regional yerini müəyyənləşdirir. Təsadüfü deyil ki, Azərbaycanın bölgədə ən yüksək mövqelərə malik ölkə olmasını şərtləndirən əsas amillər sabitlik, dinamik iqtisadi inkişaf və güclü ordudur. Ordunun modernləşdirilməsi, hərbi hissələrin müasirləşdirilməsi istiqamətində görülən işlər ardıcıl davam etdirilir. Sonra Prezident İlham Əliyev Ağdam rayonuna gəldi və eyni sayda hərbi hissədə oldu. Fərəqət, möhtərəm Prezident Cənab Ali Başkomandan, yeni iş olmuş hərbi şəhərci təqdimata hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Əsənov. Salam, canım sizi. Cənab Ali Başkomandan, Başgirgəh Reisi General Polkovnik Neşmin Sadıqov. Sağ ol. Cənab Ali Başkomandan, 1. Ordu Korpusunun komandiri General-Mayor Hikmət Həsənov. Tamam. Sağ ol. Daha sonra Dövlət Başçısı Müdafiə Nazirliyinin rəhbərliyi ilə operativ müşavirə keçirdi. 4 hektar ərazidə salınan hərbi hissənin tikintisi yüksək keyfiyyətlə həyata keçirilib. Qərargah binasında ideoloji otaq, briefing, aksiyalları və digər xidməti iş otaqları yerləşir. Burada 4 yataxana binası da var. Yataxana binalarının hamısında hərbiçilər üçün hamam otaqları yaradılıb. Hamam camaşırxana binası da bütün tələblərə tam cavab verir. Bundan əlavə ərazidə stomatolog, fizioterapiya, funksional diagnostika, prosedur otaqlarının yerləşdiyi tibb məntəqəsi qurulub. Yeməkxana binasında hərbiçilərin qidalanması üçün hər cür şərait yaradılıb. Fasiləsiz elektrik enerjisi ilə təmin olunan hərbi hissədə su təminatı üçün 180 metr dərinlikdə subartezian quyusu qazılıb. Ərazidə daimi təhlükəsizliyi təmin etmək məqsədi ilə 24 saat xidmət göstərən qaravul evi, döyüş hazırlığı qabiliyyətini təkmilləşdirmək məqsədi ilə daxilində döyüş hazırlığı üçün təlim meydançaları olan qaravul şəhərciyi də istifadəyə tam hazırdır. Bundan əlavə, hərbi qulluqçuların ailələri üçün 48 xidməti mənsildən ibarət 3-2 mərtəbəli yaşayış binasının tikintisinə başlanıb. Hərbi hissənin ərazisi abadlaşdırılıb, yaşıllıq zolağı salınıb. Tərtər rayonunun axşam mənzərələri də könüllərə fərəh, ruha təravət gətirir.
Bütün bu reallıqlar Ulu Öndərin uğurla davam etdirilən yeni neft strategiyasının məntiqi nəticələridir. Ölkəmizdə reallaşdırılan geniş miqyaslı islahatlar Azərbaycan dövlətinin siyasətinin milli mənafedən qaynaqlandığını və insan amilinə söykəndiyini bir daha təsdiqləyir. Həmin siyasətin müasirliyə və ümumbəşəri dəyərlərə əsaslandığı da danılmaz məntiqdir. Bütün bu mükəmməl layihələr və bənzərsiz gözəlliklər dövlət səviyyəsində aparılan ardıcıl, məqsədyönlü və kompleks tədbirlərin məntiqi nəticəsidir. Düşmənlə təmas xəttində yerləşən Tərtər rayonunda bugün aparılan quruculuq, abadlıq işləri, iqtisadi yüksəliş bu rayonun əhalisinin qrup yaratma həvəsinin bir an belə səngimədiyini, doğma torpaqlarına ürəkdən bağlandıqlarını bir daha sübut edir.